Vatan olmadan gelecek olmaz. Vatan olmadan aşk olmaz. Vatan olmadan hiçbir şey olmaz aslanım. Kimsə Azərbaycana barmaq uzatmasın, həmin barmağı şəxsən özüm kəsərəm. Qıraram o barmağı, kül eləyərəm onu. Fikirləşməsində ki, tək əlim var, tək əlim yoxdur. Bütün xalqım mənim əlimdir, qolumdur, qüvvətimdir. Hətta elə bir an oldu ki, mən orada əlimin tərpənməyini gördüm orada, yəni nəfəsimin kəsildiyini gördüm orada. Hətta elə an oldu ki, mən qolumu götürüb dedim ki, yəni bu qolumu aparacam, dikəcəklər mənim qolumu. Uşaqlar deyir ki, qoyura sənə başqa qol qoyacaqlar, elə qol qoyacaqlar ki, yəni o qol ömür boyu yorulmayacaq. Mən Şuşədə ola bilmədim, yəni o sevinc hissi idi, elə bil ki, təzdən dünyaya gəldim, təzdən doğulduğum gün idi elə bil. Mən orada sevinə bilmədim, döyüş yoldaşlarımın yanına sevinə bilmədim. Mən dedim, heç olmasa cəmaata qarışım. Elə çıxdım pəncərəyə, həkimlərin gözündən biraz yayındım, çıxdım pəncərəyə, cəmaata qaynayım, qarışdım. Hər bir salam verdim, əlimi sinəmə qoydum, demiş, uşaq bizimdir, şükür Allah ki, alındı. Adım Həsəni Sahil Rafoğludur. Sumqayıt şəhər Hacı Zeynəddin Tayyib qəsəbəsində doğulmuşam. Məktəbi Sumqayıtdə oxumuşam. Oranı 9-cu sinifdən çıxıb liseyə qəbul olmuşam. Aviasiya üzrə təhsil almışam. Aviasiya cihazlarının silincə mexanik üzrə təmiri. Ayın 1-i günü yoldaşım birinə keçən gecə yoldaşım mənə gəldi, dedi ki, sahil gözünün aydın, axır ki, istəyibə çatdı. Dedim, nə olub fərdə? Dedi ki, bəs müharibə başladı. Yəni, o günü siz təsvir eləmək olmur ya, o günü mən necə gözləyirdim? Həqiqətən necə gözləyirdim? Mən heç o torpaqları ancaq televiziyadan görmüşəm, ancaq atamın dilindən eşitmişəm, böyüklərimizin dəstəklərdə eşitib görmüşəm. Sağ olsun, o xəbəri verdi mənə. Ayın biri günü işə yox, evdə yoldaşımı alatmışdı, bayına bilet götürdüm. Dedim, postlar qura bilərlər, yoxlaya bilərlər ki, birdən onlar da nəsə problem olur. İşə yox, promu hərbi komissarlığa getdim, birbaşa əmri hərbi komissarlığa. Üçüncü xaişimdə götürdülər könüllü, ondan sonra axırıncı maşın biz çıxdı Sumqayıtdan. Ondan sonra könüllər diyandı. Dağdan dağa getdik, təpədən təpəyə, səngərdən səngərə keçdik. Açıq sahədə, neytraldan neytrala keçdik. Qarış-qarış, gəzə-gəzə, gecə-gündüz bilmədik. Ancaq addımladıq, ancaq addımladıq. Nə istirahətimiz oldu, nə bir şey. Ayın birində getmişdim, ayın 20-si günü Qubadlı istiqamətində Mahmudda yaralandım. Açıq döyüş idi, yəni hamı öz mövqəsini tutub. Hətta güllələr başımızın üstündə, qələpələr başımızın üstündə, yanımıza mina möhtəzat, topu mərmilər düşürdü. Yəni, dözə bilmədim. Yəni, başımı əyib, misal üçün, səngərdən çıxıb, atış edib təzən içəri girmək, yəni, o mənə xoşuma gəlmədi ki, bura kimi mən belə eləyə gəlmişəm, buradan sonra da yenə də açıq döyüşə girməliyəm. Açıq döyüşə də qabağa getməliyəm. Ölsəm belə, qanım tökülsə belə, tikəm tapılmasa belə, mən belə yetməliyəm. Çünki elə gəlmişdim. Gəldim, girdim səngərə, səngərdən gördüm ki, yox, alınmır. Çıxdım elə açıqlığa, elə açıqlıqda vuruşdum. Yəni, uşaqladı ki, sahilə aşağı gəl, sahilə dala qayıt. Yəni, hamı gedəndə bir gedirik. Dedim, yoxa dözəmirəm. Vurdum, vuruldum. Öldürdüm, yaralandım. Ölmədim, şükür Allah ölmədim. Minamiyotun mərmisi mənə qolum apardı, 82-lik. Mərmisi dəydi, mənə ağız üstə çıbdı yerə, udarı çıbdı yerə. Qarın boşluğumda partlama oldu, bağırsağım çıxdı çölə. Üzr istəyirəm, sinəmin biraz ətisəsi yoxa çıxdı, qolumu apardı. Elə bil ki, udarı apardı, kəsdi apardı belə deyək. Hətta mərmin özü partlamadı belə. Orada mən döyüş yoldaşlarım Ədazil, Rahim, Əslən Şuşadan, Elbəy, bir də Ağaqul adında qardaşlarım vardı. Döyüş yoldaşlarım yox, qardaşlarım vardı. Onlar məni kömək elədilər, çıxartdılar oradan. Hətta elə bir an oldu ki, mən orada qolumu tərpənmək, əlimin tərpənməyini gördüm orada, yəni nəfəsimin kəsildiyini gördüm orada. Hətta elə an oldu ki, mən qolumu
götürüb dedim ki, yəni bu qolumu aparacağam, dikəcəklər mənim qolumu. Uşağına deyir ki, qoyura, sənə başqa qol qoyacaqlar, elə qol qoyacaqlar ki, yəni o qol ömür boyu yorulmayacaq. Narahat olma, hər şey yaxşı olacaq. Orada elə an oldu ki, mən hətta elə hiss elədim ki, mən üçün ölürəm. Üzümü çöndərdim Allaha, üç dəfə kəlmə şəhadət gətirdim. Üç dəfə kəlmə şəhadət gətirdim, Allah mənim canımı bağışladı. Millətimə, xalqıma, balalarıma, halbuki o balalarımı Allahın ümidinə, xalqın ümidinə bıraxıb gedmişdim. Başlı başına bıraxıb gedmişdim. Döyüşün qiyməti yoxdur. Yer üzündə qiyməti yoxdur. 44 günə qələbə qazanmaq, 44 günə torpaq almaq, 44 günə qarış-qarış bu torpaqları canınla, qanınla almağa, yəni onu Allah qiymət verə bilər. Yer üzündə elə bir qiymət yoxdur. Ümid edirəm ki, qürbətdə yaşayan azərbaycanlılarımız da gələr oturaq torpaqlarımızda, öz içimizdə. Yəni bizə bundan artıq düşmən istiqamətində bir quş uçmaya belə. Yəni qalxan kimi, sipər kimi, tikanlı məftil olaq ömrü boyu, zəncir olaq ömrü boyu. Onlar bir də bu addımı ata bilməsinlər. Mən balalarımı fikirləşib evimdə otursaydım, bunun axırı başqa cür qutarardı. Hamı elə fikirləşib evində otursaydı, bunun axırı başqa cür qutarardı. Şükür Allah'dı ki, belə olmadı. Çünki biz belə deyirik, bizim qanımız belə deyil. Bizim qanımızdan kişi qan axır. Biz kişi övladlarıyıq. Mərd qadın, qeyrəti qadın övladlarıyıq. Ailə baş komandalarıma təşəkkür edirəm ki, o gözəl kəlamları ağzından çıxartdı ki, haydi ciddərim döyüşə, vətən sizində torpaqları alın. Bizə əmr verdi onu. Siz adamın ürəyinə su kimi, yax kimi yayıldı. Yəni, mənə şəxsən o çox təsirlidir.